Keçən dəfə burada yenə dedim, 2 həftə bundan əvvəl məlumat vermişdim ki, baxın, cinayət hüququ sahəsində Azərbaycanda görün vəziyyət necə də bərbaddır. 3 nəfərin əhatəsində bir xanım aparılır qəbristanlığa, orada yandırılır, bunun adını qoyurlar intihar. Və ölkədə intihar adı altında bağlanılan neçə-neçə qətl hadisəsi var. Neçə-neçə qətl hadisəsi var, bunu özləri də etiraf edirəm. Doğrudan Samir, bu saatlıdakı gəlinin işi nə yerdə qaldı? O barədə, indi o barədə deyəcəm, məlumat verəcəm sizə. İntihar Bə, məsələsində bəli, o da bəli. 4 dəfə prokurorluq Bəli, ləğv elədi, bəli, orada da. bəli, indi o barədə sizə məlumat verim. Bu birisi işlə bağlı hələ 3 ayda araşdırma getdi. Avqust ayının 10-da hələ yenicə cinayət işi başlayıblar. Və müstəntiq zərər çəkmiş şəxsin hüquqi varisindən bildirir ki, vəkil tut. Adamda bir sual yaranır ki, niyə vəkil tutsun ki bu? Təqsirlənən şəxs deyir ki, bu. Bu zərər çəkmiş şəxsin müdafiəsində dövlət dayanmalıdır da, istintaqçı dayanmalıdır. Məhkəmədə də ittihamı kim müdafiə edir? Dövlət ittihamçısı, dövlət. Dövlət yəni bunu müdafiə etməlidir. Bəlkə bu insan heç pulu yoxdur. Əmlakı yoxdur. Nə etməlidir? Gələk o məsələyə. Sabirabadda 2021-ci ilin aprel ayının 24-ündə intihar etdiyi deyilən, özünə qəsd etdiyi deyilən, özünün nar ağacından daha dəqiq desək, asdığı deyilən Zeynalova Səmaya Xalid qızının işinə. Bilirsiniz ki, bu məsələ ilə bağlı mən o işə qoşulduğum gündən etibarən 3 dəfə prokurorluğun qərarını ləğv etməyə biz nail olduq. Bir dəfə Şirvan Apellyasiya Məhkəməsi məhkəmə nəzarəti qaydasında prokurorluğun qərarını ləğv etdi. Prokurorluğun gəlmiş olduğu qənaətləri fərziyə hesab elədi və fərziyə adlandırdı. Aha. Həmin qərarı çıxarmış hakim Şirvan Apellyasiya Məhkəməsinin sabiq hakimi deyərdim, Kamil Bəşirovu bir ay sonra göndərdilər təqaüdə. Aha. 2 dəfə həmin qərarı ləğv elədi baş prokuror ləğv etmə qərarı ilə. 4-cü dəfə iş həvalə olundu Saat rayon prokurorluğuna. Saat rayon prokurorluğunda qəbrin açılması ilə bağlı Saat rayon məhkəməsinə təqdimat verildi. Ekshumasiya ilə bağlı Saat rayon məhkəməsi həmin təqdimatı təmin elədi. Qəbr açılmalı idi, amma ailəsi narazılıq elədi ki, qəbr açılmasın. Niyə? Niyəsini həm maddiyyatla əlaqələndirdilər, həm bunu şəriətlə əlaqələndirdilər. Şəriətə nə daxil olur? Sənin uşağın əgər qətlə yetirilib. Hər bir halda qəbul edilmiş qərarda ona istinad edilib, ona o göstərilib ki, ailə etirazını bildirdi. Ailə ilə özün görüşdünmü sən? Əlbəttə danışmışam da, bu barədə dəfələrlə bizim aramızda müəyyən... Ola bilər ki, məsələn, qarşı tərəf ailəyə hansısa bir... Yox, yox, o məsələləri tamamilə, xeyr, o məsələləri tamamilə məsələsiz. Xeyr, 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 qətiyyən elə bir şey yoxdur. Sadəcə olaraq ailənin yəni düşüncəsi, düşündüyü, gördüyü ora qədərdir. Mən başa düşürəm. Onda nə mübarizə aparırdılar? İndi məsələ ondadır ki, daha çox bu İndi məsələ daha çox bu barədə. Mən ilk gündən bunlara bu elə necə ki Rasim məsələsində ilk gündən demişdim, xəbərdar eləmişdim. Eyni qaydada da bu şəxsləri mən xəbərdar edib ağah eləmişdim ki, sizin işinizi bağlayacaqlar. Bunun başqa adı yoxdur. Və mən tam olaraq məsuliyyətlə deyirəm ki, bu iş məsələ rüşvətin nəticəsi olaraq bağlanılıb. Baxın, 3 qərarda nə yazılır? 3 qərarda yazılır ki, bu qız depressiyaya düşərək özünü asaraq intihar edib. Depressiyaya düşüb, ha. Sual çıxır ortalığı. Xəstəliklərin beynəlxalq təsnifatında patoloji hal kimi göstərilən depressiya diaqnozu, halı bir xəstəlik kimi. Bunu mərhumun ölümündən sonra məhkəmə psixoloji ekspertizası, ekspert psixoloq bunu müəyyən edə bilmirsə və edə bilməyibsə, bunu prokuror köməkçisi, istintaqçı necə müəyyən eləyir? Hansı metodla müəyyən eləyir? Və bunu hansı ki, Şirvan Apellyasiya Məhkəməsi çıxarmış olduğu qərarında göstərir ki, istintaqçı yalnız öz fərziyyəsi əsasında bu qənaətə gəldiyindən onun qəbul etmiş olduğu qərar nədir? Qanunsuzdur, əsassızdır, ləğv olunmalıdır və iş yenidən istintaqa qaytarılmaqla əlavə araşdırma aparılmalıdır. Əlavə araşdırmanı bu dəfə də yenə Sabirabad rayon prokurorluğu aparır. Aha. Bu dəfə qərarda nə göstərir? Mən nə qərar qəbul eləmişəmsə, bu lori dildə deyəcəm. Yəni hüquqi dildə danışmayacağam, elmi dildə danışmayacağam bu arada. Mən nə qərar qəbul eləmişəmsə, düz eləmişəm. Apellyasiya məhkəməsinin çıxardığı qərar da əsassızdır. Mən deyirəm bu qız, mən deyirəm özünə qəsd etmiş bu şəxs doğrudan da depressiyada olub. Elə də bax o qərardan o qənaətə gəlmək olur. Mən zərər çəkmişin hüquqi varisini, yəni onun anasını fevral ayının 27-ci, 2024-cü tarixdə səhər saat 8 radələrində səhər
Qaradağ rayonunda qəbula gətirdim Kamran müəllimi qəbuluna. Kamran müəllim qəbul elədi. Qəbul zamanı bildirir ki, iş veriləcək baş prokurorun istintaq idarəsi, amma işi götürdü, verdi Saatlı rayon prokurorluğuna. Sərhəd rayonuna verdi. Aha. Verdi Saatlı rayon prokuroruna. Saatlı rayon prokuroruna gəlmiş indi, yeni bir gənc müstəntiqdir. Deyildi ki, mən bu iş üzrə məhkəmə psixiatriya ekspertizasında keçirmək istəyirəm. Bunun zərurəti nədir yaxşı? Bax, bunun zərurəti nədir? Nəyə lazımdır? Nə isə, uzun sözün qısası, burada məhkəmə qərarı oldu, ekshumasiya ilə bağlı, amma ayda narazılıq elədi. Dördüncü dəfə, bu işə xitam verildi. Dördüncü dəfə. Və bu dəfə qərar bilirsiniz necə oldu, Vüqar bəy? Məhkəmə psixoloji ekspertin iki qərar rəyi var. İki rəyidə də göstərilir ki, mərhumun ölümü intiharla əlaqəli deyil. Mərhumun ölümü intiharla əlaqəli deyil. Bu müstəntiq isə, bu istintaq orqanı isə məhkəmə psixiatrik ekspertizasını keçirir. Bu dəfə rəy alınır. Rəy bilirsiniz nə rəydir? Rəydə yazılır ki, ehtimal olunur ki, qız, yəni bu mərhum, Səmayə, başqası ilə yazışdığına görə narahatlıq keçirib, ona görə də gelib özünü asıb. Biz keçinlə danışdıq, burada heç bir sübut yoxdur. Bəs bu rəyi nə əsasına qəbul edir bu ekspertiza? Burada məqsəd bilirsiniz nədir? Hər hansısa bir ekspertiza rəyi olsun, mən ona istinad edeyim, bu işi yenə də bağlayayım. Bəs yaxşı, sən əgər ekspertizan rəyini əhmiyyətsiz sayırdınsa, niyə o bir iki rəyi onda istinad eləmirdin? Niyə deyirdin ki, ekspertin rəyi istintaq orqanı üçün məcbur deyil? Demək ki, özlərinə sərfində ekspertin rəyi bunlar üçün məcbur idi, əsaslıdır. Özlərinə lazım olmayanda, sərf eləməyəndə ekspert rəyi bunlar üçün məcburi deyil. 127.3 istinad edirlər. Deməli, Samir bəy, Sabirabadda o vaxt belə bir hadisə baş vermişdi. Bir narkomanı tutmuşdular, göndərmişdilər ekspertiziya, bundan tutulan bəli. Heroini. Yazmışdı, ekspertizələrə yazmışdı ki, bəli, bu şeydir, narkotik vasitədir. Bəli. Ondan sonra bundan 50 min pul almışdılar. 50 min pul alandan sonra götürüb mel yoxdur, təbaşir. Bəli. Bu təbaşiri belə ovuqla qoyurlar, müstəntiq qoyur bir şeyə, qaba. Göndərir ekspertizası ki, bəs göndərdiyimiz nümunələr yanlış gəlib sizə. Bununla bağlı, əsas tutduğumuz budur. Bunu bir aydınlaşdırın. Ekspert götürüb yazmışdı ki, bu ən kaliteli eroindir. Təbaşir. Ən kaliteli, təbaşir. Müstəntiq durub gedir ekspertin yanına, deyir ki, yekə olansa, mən meli göndərmişəm sənə təbaşir. Sən yazıb ki, bu ən kaliteli, ən keyfiyyətli eroindir. Deyir, bəs sən 50 mini alıb eroini melə çevirəndə mən də 50 mini almayıb qardaş meli eroinə çevirəcəyəm də yəni mənim tasımı ver. Bugünlərin ekspertiz idarəsi bu vəziyyətdədir. Başqa bir ekspert. Ekspertiz idarəsində olan ekspert. Yo, Vüqar bəy, batısın əri çox üzrə öz batısın əri qəzada ölür batısın oğlu ilə. Dəhşətli budur. Rəy verirlər. Ondan sonra yuxarıdan tapşırıq gəlir ki, qəzanı törədən şəxs vəzifəli şəxsin övladıdır. İşi bağla. Öz batısının ərinə götürür saxta rəy verir ki, bəli, günah mənim bacımın ərində olur. Özü ekspertin, baş ekspertin idarəsində adam ekspertdir. Bu Azərbaycan budur. Əslində baxsan, bu cür ekspertlər də var. Bunların namusu ömürlüyə getməlidir bunlar. Bunlar məsələn, mən... Vüqar bəy, haqqına girməyək. Haqqına girməyək. Niyə deyirəm haqqına girməyək? Hamısından getmişsiniz. Yox, məsələ nədir? Məsələ oldu ki, bax bu iş üzrə iki dəfə ekspertizə rəy verir. Deyir ki, mən burada intihar əlamətlərini görə bilmirəm. Bunu məcbur edir ki, sən elə bir rəy ver ki, bu doğrudan da gelib özünü asıb. Bunu məcbur edir axı bu. Bunun zərurəti nədir? Bunun zərurəti haqqına danışmaq lazımdır. Yəni, iki dəfə sən rəy almışsan da bu barədə. Sən bunu örtbas edirsən. İndi mən məcburam ki, Kamran müəllim nə qədər məni görmək istəməsə də belə, mən bu işlə bağlı yenə də gedim, qəbula düşüm, bu qərarı ləğv elətdirim, bu işi bu dəfə verim, mən baş prokurorun yenidə istintaq idarəsinə. Mən sona qədər gedirəm. Mənim itirəcəyim bir dənə zamandır. Amma mən nəticəyə onsuz da varam. İtirəcəyim bir dənə zamandır. O da məndən asılı olan bir amil deyil. Məndən asılı olan mübarizə aparmaqdır. Məndən asılı olmayan isə zamandır. Mən hər şeyi zamanla, dəqiq vaxtında görürəm. İşi lazım olan yerə verirəm, işi aparmaq, işin üzərini açmaq, təqdim etdiyim dəlillərə hüquqi qiymətin verilməsini təmin eləmək mənim borcum deyil, istintaqçının borcudur. Yox, əgər orada əlbəttə ki, qeyri-prosessual ünsiyyət varsa, Sabirabad rayon prokurorunun Saatlı rayon prokurorluğuna qarşı
başqa təsirləri varsa, tapşırıqları varsa, əlbəttə ki, o işin üstü açılmayacaq da. Məsələ məlum məsələdir. Amma, yenə deyirəm, mübarizə aparmaqla hər bir məsələdə həqiqətə nail olmaq olar. Mən həmişə bunu demişəm, yenə deyirəm, cinayət hüququ sayəsində həqiqətin müəyyən olunması təkcə hüquqi problem deyil, hüquqi məsələ deyil, həm də bir əxlaq məsələsidir. Rüşvətxorun əxlaqı yoxdur. İş üzrə, bir iş üzrə, bir cinayət hadisəsi üzrə istintaksın əgər savadı ultra ola bilər, yüksək səviyyədədirsə, əxlaqı yoxdursa, rüşvətxorluğa meyil edirsə, bu sistemə adaptasiya olubsa tam, onun heç bir həqiqəti müəyyən etməsindən söhbət gələ bilməz. Eyni qaydada bu bütün işlərin hamısına şamildir.